Quran-ı Kerimdə bir ayə var. Buyurulur ki, ey mənim Rasulum, kafirlər sən peyğəmbər deyilsən deyirlər. Onlara belə cavab ver. Mənimlə sizin aranızda mənim peyğəmbər olduğumu təsdiqləyən Allahın və kitabı bilənlərin şahid olması mənə yetər. Kafir olsanız da, mənə qəbul eləməsəniz də, mənə kifayətdir ki, Allah özü şahiddir ki, mən Allahın peyğəmbəriyəm və onun Qur'anı, o Qur'anı bilən şahiddir. Başqa heç kəs mənə tanımasa da, mənə bu kifayətdir. Bütün İslami kitablarda Əhl-i Sünnə qardaşlarımızın məşhur Əd-Durrul Mənsur deyilən neçə cildli təfsiri var. Bu ayə haqqında Bureyd İbn Muaviyyə nəql edir ki, İmam Baqir əleyhissalama dedim ki, mənimlə sizin aranızda Allahın həmçinin kitab elminə malik şəxsin şahid olması kifayətdir. Yəni bu ayə, burada məqsəd nədir? Peyğəmbər əleyhissalam kimi deyir? O şahid kimdir? Buyurdu ki, məqsəd bizik. Əli, Peyğəmbərdən sonra bizim birincimiz, ən fəzilətlimiz və ən xeyirlimizdir. Yəni Əli əleyhissalam bütün insanlardan üstün fəzilətli və Peyğəmbər əleyhissalamdan sonra Allahın yer üzərində olan nümayəndəsi, yəni varisidir. Qardaşlarımızın kitabında var. Həmçinin məgər mömin kimsə ilə fasıq eynidirmi? Əlbəttə, onlar eyni ola bilməz. Yəni mömində məqsəd nədir? İslami kitablar qeyd edirlər ki, mömində məqsəd burada Əli əleyhissalamdır. Fasiqdə məqsəd isə o şəxslər ki, Vəlid ibn Üqbə və ilaxirə, amma bəziləri deyir ki, sahabədir. Amma Quran deyir, sahabə də olsa, amma fasiqdir. Quranda buyurur ki, Əlidən üstün kim ola bilər? Yəni, əgər biz ayələrə diqqət eləsək, ayələrlə bizlərə yetər ki, Əli əleyhissalam insanların içində, Peyğəmbər yanında ən üstün, ən fəzilətli bir şəxsdir ki, müharibələrin birində eşitmişsiniz bu sözü. Həzrət buyurur ki, bu günlərim küfür qoşunu ilə İslam üzbəüz dayanıbdır. Əli əleyhissalam gəlir, o Yahudi pəhlivanına bir dənə qılınc vurur, onunla İslam qalibiyyətin, necə deyərlər, özlü qoyulur. Orada da Peyğəmbər əleyhissalam buyurdu ki, artıq İslamla küfür üzbəüz dayanmışdı, Əli əleyhissalamın zərbəti ilə İslam qaldı. Bugün də həmin Xeybər oğulları Bəni Haşimlə döyüşür. Əlinin evlatları ilə döyüşür. 1400 ildir döyüşürlər, bu gün də döyüşürlər. İnşallah o günü görəcək ki, həmin Peyğəmbər əleyhissalamın dediyi və bəşarət verdiyi gün gələcək və yer üzərində Əli əleyhissalamın evladı zuhr edib və dünyanın hakimi olacaqdır.